Elazığ Hanım, bilirsiniz ki 14 hərbçimiz helikopter qəzasında həlak oldu. Ancaq buna rəğmən Azərbaycan televiziyalarında demək olar əksər verilişlərdə çalçağı davam etdi. Bu da insanlarda bir qıcıq yaradır ki, bizim 14 hərbçimiz həlak olub, ancaq televiziyalar heç bir bu qaydalara əməl etmir, hansı ki bir hüzün olmalıdır, bir kədər olmalıdır televiziyalarda. Sizin bu məsələyə münasibətiniz necədir? Evvela helikopter kazasında dünyasını değişen kardeşlerime Allah'tan rahmet dileyirəm, onların ailesine sabır deyirəm. Hakikaten çok ağır bir, belə deyək də, millet için, xalq için qəfil şillə kimi bir hadisə oldu. Heç kim gözləmirdi. Ümumiyyətlə, bu qara bulutların, bu xalqın başı üzərindən nihayet ki çekileceğini gözlüyoruz. Biz hemşe gözlüyoruz ama neyse hemşe de olur. Ben demek olarak söz takmıram demeye ama onu siz düzgün qeyd edirsiniz. Bu mətbuat organları, sosial şəbəkələr, əsasən də hakimiyyətin nəzarətində olan televiziya kanalları heç nə olmamış kimi apardılar özlərini. Buna bilmirəm nə ad vermək var. Bu ağrıya gülməkdir, göz yaşına belə deyək, eyham vurmaqdır. Bu nə deməkdir? Sənin pırıl pırıl 14 nəfər insanın faciə nəticəsində dünyasını dəyişib, sənin heç vecibədir. Ay filan televiziya, beş məkan, orqan, mətbuat orqanı, belə olar mı? Adını bilirsiniz nə qoyurlar? Setka əvvəldən tutulur, televiziyan setkası və onu dəyişmək mümkün deyil. Çox, mən belə deyək, televiziyacı, köməkçisi kimi mən bunu bütün məsuliyyətimlə deyirəm, yalan deyirlər. İstənilən, belə deyək, gözlənilməyən hadisə televiziyada öz əksini tapmalıdır. Çünki televiziya heç kimin dedəsinin televiziyası deyil. Televiziya efir məkanı hamınındır, bütün xalqındır. Və onun üçün xalqın ağrısına ağrı olaraq yaxınlaşmaq, xalqın ağrısını ağrımaq lazımdır. Başqa yolu yoxdur. Mən xəcalət çəkdim sözün doğrusu bizim televiziyaların bu cür münasibətindən, sosial şəbəkələrdə olan çalçağırdan və s. və ilaxır. Eldəniz mənim, xatırlayırsınızsa, noyabrın 16-sında 7 şəhid verdiyimiz zamanda televiziyalar eyni mövqe sərgilədilər. Yenə şəhidlərimiz olduğu halda çalçağı verilişləri davam elədi. Baxın, deyirsiniz ki, bu verilişlərin proqramını dəyişmək mümkündür. Bəs bu televiziya rəhbərləri, bu proqramı tutan şəxslər, niyə bu həmin verilişlərin proqramını dəyişmirlər? Azərbaycanlı hər bir türk qanı daşıyan şəxs bu millətlə bütöv olmalıdır, bu millətin arasına şərik olmalıdır. Vallahi pek çox şeydən gedmir, türk qanı filanmış mükan. Lan Şaman, lan sənə səmimi deyim. İstənilən bir ağrıya münasibət adekvat olmalıdır. İstənilən faciəyə, bu faciə heç Azərbaycanlı yox, Qvineyada baş versin, tutaq. Ağrımamalıyıq be biz. Ağrımalıyıq. Təbii ki, insandan ağrıyır. İnsanıq. Demək, o dediyi adın çəkdiyi şəxslərdə insani xüsusiyyətlərdə qüsur var. Öz başına heç nə eləmək istəmirlər, qorxurlar ki, mən bu proqramı dəyişsəm mənə nə deyərlər? Qardaş, o vaxtlar qutarı, sən bu dövlətin, bu xalqın, bu vətənin suyu ilə axıb, otu ilə ağacı ilə yuxarı qalxırsansa, onun suyun içib, onun çörəyi ilə, demək onun ağrısını da sən çəkməlisən. Sevincindən bəhrələnirsənsə, ağrısını da sən çəkməlisən. Televiziyalar, mənə elə gəlir ki, yerində olmayan, əksəriyyətinin rəhbərləri yerində deyil. Hələ mən o peşəkarlığı qoyuram kənara. Bir ləyaqət kimi, bir şərəfli, bir şəxsiyyət kimi yerində olmayan adamlardır.
kusurlu olan adamlardılar. Televizyada bilirsiniz ki çok büyük gücdü. Ve o gücün başında bu cür layakattan aksar adamları otuzdurmak böyle geldi ki katiyen yaramaz.